Yaxşı qardaşlar da yığılıblar. Birazdan burada yiyib içmək olacaq aburlar. Ha, yiyib içmədim. Buna görə də iftardır da, iftara yığışıblar. İftar olacaq burada inşallah. Hamısı oruçtan qardaşlarımızı. Allah oruclarımızı qəbul etsin. İftar olacaq birazdan. Əli müəllim xoş gəlmisən. Elçin müəllim xoş gəlmisən. Fuad müəllim xoş gəlmisən. Məmməd müəllim xoş gəlib, səfa gətirib. Bizim olsun, biz günümüz olmasın. Elçin və qardaşımız xoş gəlir. Güzel. Allah kabul etsin. İftar da. Nuşi canı. Ya on bellim, di görüm öyle kim konağı verdi. Burada konağı eleyen diyende ki, konağı eleyen Mehmet Mellim değil. Ali Mellim değil. Eksin Mellim değil. Ha? Fuad müəllim deyil. Aha can. Elsevər müəllim deyil. Sən cübirlər, nə kimi öyəndir? Mənəm. Sən qardaşsın, sən. Sən cündür türəyəsən. Saxla bir daha məhz oldu. Allah həmşə su belə mehriban eləsin. Sən. Böyük nə yox idi? Hakikaten yox. Bu da sana yaşıyor. Yok. Tələ qardaş. Tələ mi? Balların döyündə laksan, rav. Sağ ol, rav, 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 rav. Rav, maşallah. Rav, rav. 10 də afsantın yerini vermədən mənə etsin. Allah sağ ol. Nə istəyirsən? Arızman lazım olur. Sürəyinə sal. Sən dur sürəyinə. Həm iftar süfrəsidir, həm də biz iftar süfrəsində Elçin qardaşımızın doğum günün qeyd edirik. Elçin, Allah sənə ömür versin. İndi 50-ni keçdiyin, keçmədiyin bilmirik, o demərik. Sənin ürəkdən təbrik edirik. Nəvə var, qız nəvəsi. Allah sənə oğul nəvəsi qismət eləsin. Bu gün sənin həqiqətən də biz şad olduq ki, doğum günü belə dəyərli insanlarla qeyd edirik. Neçə-neçə illərə çıxasan. İndi görək növbə kimi olacaq ad günü, yəqin ki qeyd edəcəyib. Ancaq biləm ki, Məmmədin adı payızadır. Payızadır, inşallah o da hazır olsa, o da qeyd edəcəyib. Kimin təbriki var, buyursun. Buyursun. Əli müəllim, bəlkə. Deyim mən. Mən də Elçin müəllim təbrik edirəm. Böyük qardaşım, Ziyavul qardaşım, bu sözlə boşluqlar. İnsan həyatı, insan ömrü qısadır. Yəni ki, bilmək olmur, bu 100 il olacaq, 90 il olacaq, Allahın yazısıdır. Əsas odur ki, ürəyin istəyən kimi yaşayasan. Mən də hələ həmişə gözümə açıb, evladı yaşlı olaram, amma aqsaqqal heç vaxtı qoymayıb yaşamaya deyilir. Allah ömürdür, Allah ömürdür. Üçüncü qardaşımız var. Aqil müəllimin qardaşıdır. Məmməd ağa müəllimin qardaşıdır. Məmməd ağa müəllimin qardaşıdır. Gözəl qardaşıdır. Yəni, əsası atası müharibə veteranıdır. Şəxsiyyət. Tamam, müəllim, Allah da müəllim. Bu günlər hər oğul uşaqlı müəllim yapar. Təbrik edir, təbrik edir. Təbrik edirik. Deyirəm, əsas odur, can sağlıq. Neçə illərin dostu buradadır, Məmməd müəllim burada, Elçinin yaxın dostudur. Deyirəm, öz adından da, İlqarla da. Mən də təbrik edirəm. Mən olsun, daşqının döndə oturalım. İnşallah, inşallah. Ətənə deyim, Allah qala həmişə can sağlığı versin. Allah qala boş günlər arzu edirəm Allahdan ki, məsəlçin, yaxşı insanlara həmişə Allah təala dayaq olsun. Bir də ki, deyə bilərəm ki, Allah təala həmişə bu mehribancılığınızı əlimizdən almasın. Amin. Amin. Süfrəmizi bulur etsin. Amin. Dostluq başqa şeydir. Bir də olsa sirdaşı olur, uzaq yol getsin həmişə. Sən ən çox yoldaşlıqlar niyə Elçəvərdir? Sirri yolu bir yerdə. Yəni, Elçəvər də buradadır. Sağ olsun, var olsun. Dəyərli qardaşımızdır. Elçəvər, elə Elçini təbrik eləm, sən də təbrik eləm. Onun ad günü, sənin ad günü. Böyük oğlunuz. Amin, amin, amin. Elçəvər, gözəl insan. Allah. Allah. Bizim bir də dəyərli burada qardaşımız var. Fuad müəllim buradadır. Həmişə bu sosial şəbəkələrdə çalışır ki, sənətkarları geniş miqyasda reklam eləyir. Mən istəyirdim elə təbrikin biri də elə qardaşımız Fuaddan gəlsin. Mən də təbriklərə qoşulam. Təbrik eləyəm Elçin qardaşımızı. Elçin gözəl yoldaşdır, Elçin gözəl qohumdur, kəndçidir, bizim fəxrimizdir. Mən həmişə istəyirəm ki, Elçinin xoş günlərində olaq onu. Elçin dəyərli insan. Təbrik eləyəm Elçin. Təbrik eləyəm. Sağ ol, Allah razı olsun. Yəqin birazdan bir tortumuz olar yəqin ki, bunun üstündə.
Çok dolar da inşallah. Bir de kaşe çay süresi. He, olur. Yağım sağ ol. Allah sağ olsun. Zahmeti halal ile yağım. Halal ile halal, halal, halal. Burada kimlerin yeri görseniz kim der? Kimin yeri görseniz burada? Allah'ın kimdir?